Salam əziz izləyicilərimiz, bugün sizə Neapol kuruğunun düz yanında ekskluziv bir variant təqdim edəcəm. Mənzil 9 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşir. Qeyd edim ki, artırma ilə 2 otaq olub. Bura mənzilin balkon hissəsidir. İstilik sistemi mərkəzidir. Yeri əlverişlidir. Mənzilimizin giriş hissəsi. Mənzilin sanuzeli. Yeri əlverişlidir, yaxınlığında marşrutda keçir. Neapol dairəsinin düz yanında yerləşir. Artırması var. Gördüyünüz bu hissə artırmadır. Bura zaldır, obis tərəfdə yataqdır. Demək olar, radno 2 otaqdır. Və mənzilin arxa hissəyə belə bir çıxışı var. Yəni, giriş həyət hissəsi var. Belə əziz YouTube izləyiciləri, zəhmət olmasa kanalımıza abunə olun. Daimi izləmədə qalın, yeni videolarla tanış olun. Sağ olun, gələn görüşlərə dək.